Silahlı qüvvələrimiz Qarabağda qardaşlarımıza dəstək olur. Türkiyə Silahlı Qüvvələri Cənab Prezidentimizin rəhbərliyi ilə Suriyada, İraqın şimalında, Aralıq dənizinin şərqində millətimizin haqq, mənafi və maraqlarını qorumaqla yanaşı, Liviyada və Qarabağda qardaşlarımıza dəstək olmaqdadır. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Çanakkale Zəfərinin 106-cı il dönümü münasibəti ilə yaydığı təbrik açıqlamasında deyib. Bugün bütövlüyümüz və bərabərliyimizə qarşı ölkə içində və ondan kənarda olanlara ən tutarlı cavab şəhidliklərimizdir. Dünən vətənimizi işğaldan qorumaq uğrunda son damla qanına qədər vuruşan əskərimiz, bugün də eyni ruhla vətən torpaqlarımızı, mavi vətənimizi, səmamızı və 84 milyon vətəndaşımızın təhlükəsizliyini qoruyur. Eyni zamanda başda FETÖ, PKK, PYD, YPG və IŞİD olmaqla hər cür təhdid və təhlükəyə qarşı əzim və qətiyyətlə mübarizəsini davam etdirir, deyə nazir bildirib. O, şəhidlərin və qazilərin unudulmadığını da əlavə edib.